Deməli, Polad Ağa hazırladığı bir səhnə var. Şəhid Zavur İsmailzadəyə həsr olunub. Buyursunlar gənclərimiz. Geldim eynene. Seni görmeye. Çok da. Yedirem. Nene. Ben sana bir karşı geldim. Sevdiğim bir kız var. Ben sana bir karşı geldim. Sevdiğim bir kız var. Ama kelavayı getirsin. Senin kelavayların var ha. Hemşe deydin ki, bak bu en güzelini geldiğim için saklayacağım. Eğer icazə versen, vətən yolu uzun yol. Mən o yoldan qaydaram. Sən arada olma. Amma təqdir ilahiden işdi şayətdir. Eğer qayıtmasan, mənə verəcəyin o kəmalayla sağ olun, çok sağ olun. Ben gelirəm ki, bir daha halkımız, bir daha vətənimiz pis vəziyyətdə. Ben gelirəm ki, Qayıtmasam da bil ki, mənim ruhum həmişə burada qalır. Vətən bizi sanır. Gecikmək olmaz. Ben seni bitirmekten korkmam. Elbette ki sen dönüşe gideceksin. Gel babası. Bilirsin, biz golfların qabağına geçmeye öyrədilmişik. Ben sensiz gece yaşıyorum. Mən
verəcəm. Eğer ben qayıtsam, sen benim həyatım olacaq. Yox, eğer qayıtmazsan, vətənimin hər bir daşında, hər bir torpağında mənim adım yaşır. Sağ ol, Zahid. Zahid kəllərindən yenə çıxardı. Hər daim xoşbəxt olsun. Oy ben yine sebep açıp ilk baharına Nerede bile bir de keçim düz diyarına Bu behre ulan düzü bir düzü şırva düzü Gel gel düşen Tanışılan yanılacağıyla da hoş haberler alır. Ben inşallah bir olurdu ki, inşallah sonu koyacağım. Ama inşallah sen seversen olmuştur. Bu da sen dolar içinde. Biz sence oturduk ki, hiç bir uşaq öz yurdu tarifini atamaz. Hiç bir ana öz uşağını həsrətlə baxmaz. Otaqları, ətraflarını az bilənlər. Biz qormaqları sizə yaraşardı mı? Bəli dostlar, elədir. Bu torpaqlar bizim göz yaşımız. Bu torpaqlar bizim alın deriz. Adam da, çok az bir zamanda bize bir oldu. Hele böyle gayret değil. Ben buna inanırım. İnşallah, inşallah. İnşallah. Mən deyim. Qarabağ bizimdir. Bizim də olacaq. Amma bu dəfə elə olacaq ki, heç kim bir daha əl vurmağa cəsarət göstərməyəcək. Mübətini görmək, mübəti gəlməliydi. Olma. Mübətti. Yenə gəldi iki tarafıyla. Deyirəm mübətti, gəlmirsən elə. Bir musiqi ifəyilərə, ruhumuza o şeyə yapışaq. Əyləşin. Əyləşin gitlər. Əyləşin, onlar öyrənmək. Oxuyaq. Kız yolunda iller Kız yolunda iller Parçalandı ölmez vətən
Haydi yiğitler, gedək sabahın günəşini biz açalım. Biz bugün yalnızca burada bir tamaşa izlemeye gelmemişik. Biz bugün vətən üçün canından geçmiş evlatlarımızın ruhlarını salamlamaya gelmişik. Şəhidlik en güzel zirvedir. Bu zirveye yalnız vətən sevgisini canından tutanlar güzel olur. Onlar öz qanlarıyla azad etdiyi torpaqlar sayesinde bu zirveye ucalırlar. Tariximizi şərəflə davam edir. Hər bir şəhid bir ömrünün yarımçı qanlı arzusu, bir ananın göz yaşında gizli olan gülürü, bir vətənin azad nəfəsində yaşayır. Bugün biz azad nəfəs alırsa və bugün biz gürurla qalib halk deyilsə, bunlar hamısı şəhidlərimizin sayəsində. Onların qəhrəmanlıqları tarix öz silmez. Çünki hər birimizin qəlbində bir şəhər adı var. Bu tamaşa onların ruhuna bir salamdır. Bu tamaşa onların yazdığı tarihin səhnədə davamlıdır. Ruhları şad olsun. Yaşasın Azərbaycan. Yaşasın qəhrəmanlarımız. O gün ekiplərimiz torbağa vətən deyən ürəkləri ilə cəbhəyə yolladılar. Hər biri bildirdi, Qarabağ bizimdir və bizim olaraq qalacaq. Amma zəfər asanı başa gəlmədi. Bu azadlıq namına neçə canlar fəda oldu. Neçə evə şəhid xəbəri gəldi. Bugün burada adını gürurla çəkdiyimiz qəhrəmanlarımızdan biri də şəhid Zaur İsmailzadədir. O canını vətənə əmanət verdi, Qarabağı isə bizə. Zahir kimi ekiplərin sayəsində bugün biz azad nəfəs alırıq. Üçrəngli bayrağımız Şurada, Qarabağda dalmalıdır. Qoy şəhidlərimizin ruhu şad olsun. Yaşasın Azərbaycan. Ana, ben gittim. Ben gittim diye üzüldüm. Ben Allah'ın bize bəxşetdiği en uca, en âli məqama, şəhidlik zirvəsinə uçaq. Sen ellerini açıp göğe Allah'a dua edəndə ben buradan seni görürüm. Sanki senin duaların bütün qəhrəmanlarımızın, biz qəhrəmanların qürur tacıdır. Ben şəhid oldum diye ağlama. Bilirsən mi? Burada sanki vətən qoxusu var. Ben seni cennetten salamlayarken aynı zamanda
sənə buradan cənnətdən məktub gətirmişəm. Və bu məktubu öz əllərimlə sənə təqdim edirəm. İndi mənim üçün cənnət tamamlandı. Sağ ol. Sən həmişə var ol. Teşekkür ederim Polat Ağa'ya. Bu güzel, ağırlı hem de gurur verici bir sahneydi. Göz yaşınıza kurban olarak, bu ile bile göz yaşı değil, gurur yaşıdır. Bu arada istedatları tanıyak ve tanıdık İçtimai Birliği'nin üzvü Yusif Sadıkov buyursun öz mahnısıyla rehberi müsaade verenlerine teşekkür ederim.